təxris olub gələrkən mənə sənət verildi. Bu sənət, sənətdə 3 dənə maddə ilə mən pensiyaya çıxmaq hüququna malik olurdum. Mən də bu kağızla hansı poliklinikaya, xəstəxanalara, fitekə müraciət elədimsə, işimə baxılmadı. Elə yer oldu ki, məndən pul istədilər, mənim də imkanım çatmadı. Kanalımıza müraciət edən Eldar Ramazanlı bildirir ki, 2018-ci il oktyabrın 23-də Xəzər rayonunun Mərdəkan qəsəbəsindən hərbi xidmətə çağrılıb və xidmətinin 4-cü ayında yaralanaraq hərbi hospitala yerləşdirilib. Vətəndaş qeyd edir ki, onurğa hissəsindən bir dəfə əməliyyat olunub və daha bir əməliyyat da edilməlidir. Əlavə edir ki, ona 3 maddə ilə təqaüd təyin olunsa da sənədlərə heç bir xəstəxana baxmır. Xəzər rayonu bu Mərdəkan qəsəbəsindən hərbi xidmətə çağırılmışam. 2018 oktyabr ayının 23-də. Hərbi xidmətdə olarkən 4-cü ay müddətində mən yaralanmışam və hərbi hospitala yerləşdirilmişəm. Onurğadan bir dəfə əməliyyat olmuşam, bir əməliyyatım qalır, müalicələrim qalır. Və bununla mən niqodlu olaraq evə buraxılmışam. Və təxris olub gələrkən mənə sənət verildi. Bu sənət, sənətdə 3 dənə maddə ilə mən pensiyaya çıxmaq hüququna malik olurdum. 66B, 66C, 26C maddələrindən mən niqodun olaraq evə gəlmişəm və bu mənim pensiya kağızım olaraq bunu mənə verdilər. Mən də bu kağızla hansı poliklinikaya, xəstəxanalara, fitekə müraciət elədimsə, işimə baxılmadı. Elə yer oldu ki, məndən pul istədilər, mənim də imkanım çatmadı. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və Dövlət Sərhəd Qoşunlarının rəisi Elçin Quliyevə müraciət edir. O, bu məsələnin diqqətə alınmasını və təqaüdünün verilməsini xahiş edir. Mən müraciətimdə bildirmək istəyirəm ki, ölkə başçımız İlham Əliyev, Sərhəd Qoşunun komandanı Elçin Quliyevdən xahiş edirəm ki, mən işimə baxılsın və məhkəməlik göstərilsin. Mən müalicə olunmalıyam, əməliyyat olunmalıyam, buna imkanım çatmır. Hal-hazırda da kiraya yaşayıram. Xahiş edirəm ki, bununla bağlı mənə köməkliyi olunsun.